Əziz izləyicilər, mən Xəyalə Quliyeva və bugün sizinlə Azərbaycan Respublikası Təhsil İnstitutu tərəfindən 18 avqust tarixində təşkil edilən sınağın metodika üzrə suallarının izahını verəcəm. Bilirsiniz ki, artıq 10 sualdır. İmtahanda da 10 sual gözlənilir sertifikasiya müəllimləri üçün və bu 10 sualın da hansı mövzuları əhatə elədiyini, hansı bölmələrə baxmalı olduğunuzu da qeyd etmək şərti ilə cavabını verəcəm. Birinci sualımız artıq ekranda görürsünüz. İki şagird arasında konflikt yaranmışdı. Şagirdlərdən birinin valideyni tələb edir ki, digər şagirdi sinifdən çıxarılsın. Ümumiyyətlə, bu dərs sinifin idarə edilməsi, sinif daxili konfliktlərin həll edilməsi, effektiv müəllim-valideyn münasibəti, effektiv müəllim-şagird münasibətinin tənzimlənməsi, qorulması dərsindəndir, yəni bölmə olaraq. Təbii ki, hər işləyən müəllim bu sualın cavabını məntiqi olaraq çox rahatlıqla tapa bilib və doğru hesab edilən cavab da, məsəl üçün, niyə A deyil? Müəllim ümumi valideyn iclası keçirdib bu problemi hamı ilə birlikdə həll etməyə çalışır. Ümumiyyətlə, uşaqların davranışları ilə bağlı mövcud vəziyyətləri ümumi iclaslarda həll etmək tövsiyə olunmur. Uşaqların ya özləri ilə fərdi söhbət aparılmalıdır ya da valideynləri ilə. Özü problemin həllinə çalışmadan şagirdləri və onların vəli direktorun yanına çaparır. Bu da effektiv müəllim valideyn münasibətinə aid deyil. Beləcə variantlara daha yanaşma tərzinə diqqətlə baxsaq, görürük ki, şagirdin sinifdən saxlanılmasını tələb edən valideynlə müəllim fərqli şəkildə danışır və onda empatiya hissini yaratmağa çalışır. Empatiya isə Qolmanın, bilirsiniz ki, emosional zəka nəzəriyyəsindən olan bir hissədir. Empatiya özünü başqasının yerinə qoymaq deməkdir. Və beləcə, effektiv idarə olunan sinifdə konfliktli vəziyyət, bax, bu formada həllini tapması daha məqsədə uyğun hesab edilir. İkinci sualımız, sinif qaydalarının olmasına baxmayaraq şagirdlərsə gecikmişdir, sinifin idarə edilməsinə aid bölmədəndir. Prosedurlar, qaydalar, gözləntilər, sinif daxili konfliktlərin həll edilməsi və bu qismdə olan dərslərə baxsanız, bu sualların cavablarını çox rahatlıqla tapa bilərsiniz. Və sinif qaydalarının olmasına baxmayaraq, əgər uşaq hələ də dərsə gecikirsə, deməli, müəllim bu işdə atacağı addım, məsələn, şagirdi yerinə keçməyə icazə verir. Şagirddən gecikmə səbəbini soruşur, şagird cavab vermək istəmədikdə israr eləyir. Şagird müəllim B variantında təbii ki bunu pozur və bizdən də yanlış cavab istəmişdi. Niyə? Çünki müəllim uşağın dəstəkləyici mühiti pozur, eləcə də uşağı psixoloji cəhətdən sıxıntı altında saxlayır və effektiv idarə olunan sinifdə prosedurlar və qaydalar düzgün işləyirsə, artıq B variantında olan cavaba ehtiyac yaranmır. Digər variantlar isə doğrudur və sinifdə daxili qaydaların, prosedurların işlənməsi üçün istifadə olunur. Yeri gəlmişkən, bir prosedurun sinifdə formalaşmasını təmin etmək istəyən müəllim israrlı olmalıdır. Çünki bir müddətdən sonra bu prosedurlar vərdiş halına çevrilir və bizim sinifimizi effektiv idarə etməyimizə kömək edir. İkinci sualın cavabı B variantı idi. Üçüncü sual böyük summativ qiymətləndirmə ilə bağlıdır. Ümumiyyətlə, summativ qiymətləndirmə kiçik və böyük olmaqla iki hissəyə bölünür və siz məktəbdə bunu dəfələrlə istifadə etdiyinizə görə çox rahatlıqla bu sualın cavabını ümid edirəm ki, tapmışsınız. Çünki A variantı ümumiyyətlə formativ qiymətləndirməyə aiddir. C variantı kesegələrə kiçik summativə aiddir. D variantı diagnostika aiddir. Y variantı isə formativə aiddir. B variantı da şagirdin illik qiymətini müəyyənləşdirməyə kömək eləyən BSG-dir. Böyük summativ qiymətləndirmələr məktəb rəhbərləyi tərəfindən təşkil edilmiş komissiyalar tərəfindən keçirilir. Yəni, BSG-nin keçirilməsi fənn müəllimi tərəfindən edilmir. Bu da sizə bir informasiya ki, qeydinizi götürə biləsiniz. Məsələnin nə üçün bu üsulla həll etdiyini əsaslandır dedikdə, Bloom taksonomiyasının dəyərləndirməyi işə düşür. Çünki dəyərləndirmək fikrim nə dərəcədə önəmli olduğunu sübut etməyə, argumentlər, faktlar, dəlillər gətirməyə, mühakimə yürütməyə kömək eləyən bir mərhələsidir.
O baxımdan da 4-cü sualımızın cavabı dəyərləndirmək 4. Y variantı, Bloom taksonomiyasını yaxşı-yaxşı təkrar eləyin və oradakı tapşırıq qismində olan suallara özünüz də nümunə suallar hazırlaya bilirsinizsə, hazırlayın ki, Bloom taksonomiyasının səviyyə ardıcıllığını yaxşı praktik öyrənə biləsiniz. Sual cümləsi mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Alt standartlar bilirsiniz ki, təlim nəticələri ilə uyğunluq, daha doğrusu alt standartlara uyğun təlim nəticələri çıxarılır və təbii ki, bir mövzunu tədris etməmişdən öncə biz alt standartlara nəzər salmalıyıq. Sual da yəni, bu qismdə qoyulubdur. Sual cümləsi mövzusu hansı alt standartın reallaşmasına xidmət edir? Verilən cavablardan yalnız 4-cü məzmun xətti üzrə, dil qaydaları üzrə qoyulan Y variantıdır və cümləni tanıyır və əsas əlamətlərini sadalayır da. O deməkdir ki, cümləni tanıyır, deməli cümlənin növlərini də ayıra bilir və sual cümləsi mövzusunu tədris edən zaman mən məhz Y variantında olan alt standartdan istifadə eləyəcəm və yaxud da 4-1-6 alt standartına əsasən cümlənin növləri olan digər bölmələrdə, mövzulara da müraciət eləyə bilərəm. 5-ci sual cavab Y variantı. 6-cı sual, hansı fikir yanlışdır? Söhbət ümumilikdə hər bölmə üzrə verilibdir və bilirsiniz, qruplarla iş forması şagirdlərdə bəli, əməkdaşlıq bacarığı, yoldaş qiymətləndirməsi, şəxslər arası intellekt bu kimi şeyləri formalaşdırır. Sinif qaydalarını yaradarkən müəllim şagirdlərin nəzərə almalıdır və hətta müəllim sinif qaydalarına şagirdlərlə bərabər birlikdə əməl etməlidir. Müəllim yönümlü təlimdə subyekt, şagird obyekti, bəli, şagird yönümlü təlimdə isə subyekt-subyekt münasibəti əks əlaqə üzərində qurulub, dialoq şəklində təşkil olunan dərslərdir. Formativ qiymətləndirmə meyarlar əsasında aparılır, doğrudur. Formativ qiymətləndirmənin nəticələri şagirdin yarım illik qiymətinə təsir edir. Xeyr, yarım illik qiymətə təsir edən summativ qiymətləndirmədir. KSG və BSG-lərdən, BSG olan siniflərdə ehtiyac varsa BSG, yoxdursa yalnız KSG-lər təsir edir. Cavab Y variantı. 7-ci sualımız effektiv rəy ilə bağlıdır. Formativ qiymətləndirmə Carol Dweck nəzəriyyəsində biz bu rəylərlə tanış olmuşuq və effektiv rəyi müəyyənləşdirin deyir. Ümumi verilən rəylər, şagirdi keçmişə yönəldən rəylər, emosiyalara yönəlik rəylər effektiv rəy hesab olunmur. Gələcəyə yönəlmiş rəylər, idraka yönəlmiş rəylər, spesifik və həssas verilən rəylər effektiv rəy hesab edilir. Verilən variantların içərisində B variantı, daha doğrusu C variantı fikirləri sistemli şəkildə yazmaqda çətinlik çəkirsən, yazında informasiyaları düzgün qruplaşdırılması və ardıcılıqla verilməsinə diqqət yetir. Rəyi uşağı gələcəyə yönəldir, bu baxımdan effektiv rəydir. Digər cavablara baxsanız, daha çox ümumi səhvlər üzərində və yaxud da ümumi düzlər üzərində qurulmuş, spesifik olmayan, həssas olmayan rəylərdir. Bunlar isə təbii ki, effektiv rəy hesab edilmir. 8-ci sualımızın cavabı, müəllim sinifdə dərsi keçəndə aşağıda mövzulara istinad edir. Yəni, biz bilirik ki, inteqrasiyanın 3 səviyyəsi var, fən daxili, fənlər arası və fənlər üstü. Fən daxili inteqrasiyanın özü də şaquli və üfüqi olmaqla iki yerə bölünür. Üfüqi inteqrasiya məzmunun bir tədris ilində və yaxud da bir məzmun xətti üzrə öyrənilən mövzuların bir-biri ilə əlaqəsidirsə, şaquli inteqrasiyada getdikcə dərinləşən sinifdən sinifə mövzuların bir-biri ilə əlaqəsidir. Söhbət burada da fən daxili inteqrasiyanın şaquli növündən gedir. 9-cu sualımız, şagird ana dili dərsində riyaziyyata aid misalların həlli ilə məşğuldur. Şagirdin ana dili dərsində həvəsi olmadığını düşünən müəllim, ona hər hansı bir xəbərdarlıq etmir, riyaziyyatla məşğul olmasına icazə verir. Verilən situasiya ilə bağlı doğru fikri soruşur. Deməli, burada da yenə də sizin öz sinifdə istifadə elədiyiniz situativ suallar qismindəndir ki, bunun da cavabını çox rahatlıqla
tapa bilərsiniz və yəqin ki də tapmısınız. Söhbət yenə də effektiv müəllim, effektiv şagird münasibətindən gedir. Deməli, müəllimin yanaşması şagirddə fərqli intellektin inkişaf etməsi inamının olmadığını göstərir. Biz bilirik ki, sinifdə uşaqların intellekt tipinin nəzərə alınması Gardner nəzəriyyəsinə görədir və Gardner nəzəriyyəsində intellektin fərqli tiplərini öyrənərək, differensial təlimi təmin eləyərək onların maraqları üzərində qurulmaq da həm təhsildə bərabər imkanların yaradılması, həm də sinifdə şagird yönümlü prinsipinin qorunması ilə nəticələnir. Bu baxımdan da 9-cu sual və cavab bizdə gəlib C bəndi. Deməli, çünki doğru fikir verilən situasiya ilə bağlı budur. Digərləri isə düzgün qurulan mühitlə bağlı olan sualdır. Hal-hazırda gördüyünüz mühitdə düzgün qurulmayıb, yəni dərs düzgün qurulmayıb. Deməli, baxırıq 10-cu suala. Mərkəzdə bir anlayış yazılır, ətrafda həmin sözlə əlaqəli fikirlər. Bəli, bu klasterdir. Hörümçək toru deyirik biz buna. Bunun əksi olan üsul isə anlayışın çıxarılmasıdır. Mərkəzdə sual gizlədilir, kənarlarda isə bundan bağlı anlayışlar verilir. İş üsullarından olan klaster ümumiləşməyə, köhnə bilikləri işə salmağa, eləcə də hörümçək toru deyək ki, şəklində olaraq şaxələnməyə imkan verən üsuldur. Belə əziz müəllimlər, nə kömək eləyə bildimsə, nə xoş mənə. Rəylərinizi unutmayın, çünki sizin rəyləriniz də mənim fəaliyyətimi stimullaşdırır. Hər kəsə imtahanda uğurlar və inşallah ki, baş ucalığı ilə bu sınaqdan da çıxarsınız. Gələcək fəaliyyətinizdə də uğurlar, sağ olun.